Salam mədlərl. Bu gün sizlər nə çatmaq istədiyim mövzu, Litdeliç romanından, demək əsas 2 dənə orada belə maraqlı bir yer var ki, məs İvan Flipts ilə cənab Aleksey Osipovun, yəni Çerneyevskin arasında olan söhbətdir. Bir də ki, Əhmədlə yenə də Çerneyevskin arasında olan söhbətdir. Bəzən bunları e, ikisini də elə verirlər, bizi çaşdırmaq üçün ki, sanki e, demək İvanla, yəni İvan Pilivs ilə Aitserniyevskin arasında olan söhbəti Əhmədlə Çerniyevskinin arasında olan söhbət kimi gəlmə verir və ya da düşür ki, bunların arasında hansı söhbətlər baş veribdi. Ona görə də gəlin əsərə baxaq. Baxın, indi burdan aydın olur ki, bizə bunlar yola düşüb Məsköy Tübəyə gəlirlər ki, uşaq yığmaq üçün gəlirlər. Bu məqamda Ə, gəlirlər və xeyli artıq yoldan sonra indi bunlar zayicəm əskəri çıxmalı idilər ki, Əhmədci ilə gəlməli idilər də. Yəni çünki Əhməd norada iş nə idi? Qaravul ə, demək, bələdiyyədə. Yəni qaravul vəzifəsi var idi onun orada. Və bunlar yol boyu söhbət eləyəndə burdan aydın olur ki, məsəl Bu Ivan Filipich evlidir və onun yetərək qədər uşağı var. Allah yer verəndən çoxdur. Üçü deyir evdədir. İkisini də köçürmüşəm. Deməli bunun 5 dənə uşağı var. Bu soruşur ki, bəs sənin uşaqlarından oxuyan varmı? O da deyir ki, ə, çox təəssüf gedir, oxuda bilməmişəm. Amma kiçik oğlum deyir 4-cü sinifə qədər gedibdi. Ancaq sonradan deyir yenə də imkansızlıqdan, yəni imkansızlığım deyir, üzü qara olsa, onu deyir çıxardəsi oldum. Baxın bu o uşağı oxutma məsələsini biz kimi Harayla müqayisə edə bilərik. Məsələ Gələcək gün romanında da Firudun atası da məsələn Firudunu oxutmaq istəyi keçirdə ürəyindən, amma sözsüz ki, kasıbçılıqdan onu bacara bilmir və onu qapıları da işlədiyi bir müəllim Müəllim deməyə olar ki, o böyütmüş olur da və o təhsil vermiş olur ona məs e, Tehran'da. Burda da o deyir ki, yəni imkansızlıqdan oxuda bilmədim uşaqlarımı, amma dirində artıq 16 yaşı var, o Bakı işdalanca getmişdi, amma deyir ürəyimdən keçib onu qoymaq istəmirəm də, yəni uzaq olduğu üçün gözümdən qoymaq istəmirəm. Məsəl oğluna. O isə deyir ki, yəni oğlunu ver mənə, mən özüm onun bütün xərclərini deyər çəkəcəm, onu oxudacam da. Tipizə deyirsə tan kimi deyir kimdir, bu məsələni həll eləyək. Mən onu oxutmaq istəyirəm. Əslində kişi bu xəbərdən çox şadlanır, yəni sevinir ki, ən azından oğlu bir rahat gün görmüş olar, azadlığa çıxar. Bir də burada maraqlı bir məqam da var. Nədir burada? Biz bu Aleksey Osipoviçun, yəni Chernayevskin əslində nə qədər yaxşı insan olduğunu da şahidə oluruq. Deyəcəksiniz ki, hardan? Baxın, bu ə, təkcə o, ə, onun ə, uşaqları yığıb, yəni təhsilə gətirməyi əsas məqam deyildi. Eyni zamanda o burada belə bir məqam keçir ki, kitabda. Məsəl üçün ə ya yəni, bu kişiyə maraqlı gəlir ki, ə, yəni belə fikirləşir ki, bu Ivan Filippiçki, yəqin ki, bu Aleksey Osipoviçin atası da alət təsirli bir insan ola olmuş olardı. O isə deyir ki, çünki burada, aha, bu Çernevski bildirir ki, siz necə də deyir, mənim atama bənzəyirsiniz də. Onu zahirəmdə niyəsə atasına bənzədər də faytonu idarə edəndə. Deyir ki, siz nə danışırsınız da? Yəni dəvən bir ad ad. Pythonçu babayam, sizin atanız yəqin ki, indi o fikirləşir ki, o da bir zəld insan olmuş olar. O isə deyir ki, xeyr. O da deyir, xalis bir kəndlikdir. Cəmi cümlətanı deyir, 2 dənə atı, bir parça da torpağı var idi amma siz deyir ən azından faytonçusuz o isə deyir furqon sürərdi. Və çiçəltinə bu xəbərdən bir növ təəccüblənir və sevinir. Çünki ə, ki, yəni bərəkət asıb bir insandan da, məsələn, belə zialı gənclər yetişə bilər. Çünki onun da axı oğlu var idi. Və fikirləşirdi ki, yəni belə bir ə, məqam onu da gözləyə bilərdi. Ona görə o məs Çernevskin yanında sıxılırdı deyə, artıq o onu rahat buraxmış olur. Sonra burada demək başqa ə, bu məqamı dedik ki, yəni oxumaq söhbətdir. Nəsə məllimlər olaraq hər də gəlib çatırlar indi deyək ki, bu zəyecin qabına, qabını döyüllər və Əhməd onları qarşılamış olur. Əhmədin qarşılamasından sonra görək biz burada mən qeyd etmişəm, 2 hardadır? Aha. Burda onların söhbəti var. Masçerneyevskinin o içəri dəvət elmiş olur və çıxır çöləki, Masfayton da. Adları, yəni həqiqətə yaxşı bir yerə bağlamış olsunlar. Bu zaman der Fayton çəslında Əhmədin yanında sıxılır da. Əhməd danışanda Əhməd baxır, çubudə rus dilində danışır. Deyir, əslində çox qəribədir, deyir. Mənnə gələn deyir, Sərnişin Tatarca danışır, siz isə rus dilində. Adam derlap çaşıb qalır proladı o da oysa bildirir ki, deyir burada çarşılaşa heç heçnə yoxdur da. E, yəni normal bir şeydir də. Yəni o belə ifadə etmiş olur. Nəsə onlar atını kişinin orada yəni ehtiyatlı bir yerə bağlayırlar. Sonra oysa bildirir ki, yəni siz heç nədən narahat olun olmayın da, qorxmayın, çünki qonağa zəval olmaz. Bax bu qonağa hörmət söhbətini biz elə də Kürdə yenə də Cahan Darağanın üzərindən müzakirə etmiş oladı. Yəni ki, o da həqiqətən Çəndə gələn Çerneyevskini, çünki bu kənd camaatı az qalsın öldürürdü də molla qarşı. Ona görə orada bildirir ki, yəni siz gələn qonağa belə hörmət eləyirsiz. Bax bu məqam ə, orada da keçmiş olur. Burada onlar artıq söhbət eləyirlər ki, yəni indi o söhbətləri də deyəcəyik. Bax, burada məqam keçir ki, artıq Terçerniyevskiy bir xeyli ə, uşaq yığmışdı. Ən azı yer 160-a qədər ə, valideynin yəni razılığını almışdı bir 60 uşağı o yola gətirmişdi. Deyir ki, bir 10-15 dənə də olsa pis olmazdı, ancaq ə, bu ə, baxımdan özünü biraz qınayır ki, gərək bir az da Uzqarkəntlərə gedib axtarardım da, axtarışa çıxardım. Əslində o fikirləşmir ki, Əhməd ona bir köməkçi, dəstəkçi olmuşullar. Sonra burada aha 3 gəlir. Yəni burda nə məqam nədir? O, o otağa daxil olanda otağa baxır ki, yəni otaq həm səliqəsiz idi, həm də o bilir ki, o artıq deməli subaydır, həm də baxır ki, bu heç məktəbə də oxşamır da. Çünki hər yerdə yazı, pozu, qlobus falan var idi. Fikirləşir ki, yəni siz ə, yəni burada nəcisiz də müəllim siz o deyir ki, xeyr. Bəs onda deyir, müəllim değilsiz. Əm, bəs onda kimsiz, bəs bura nədir də, nə gündür də, də bu evin çarşısı, yəni göstərmiş olur. Kitab dəftərləri nəzərdə tuturu. O isə bir ki, başdolğun kimi bir şey yəni. Bu pastolğun söhbətini də biz Haray ilə müqayisə eləyəcək. Bəs keçən ilin son gecəsindən orada Bəşirnə müqayisə eləyəcək eynəhli kişi ilə. Sura burda o deyir ki mən əslində burada işsizəm. Sadəcə deyir əvvəllər deyir burdan gəlib keçən ə, dilicanlar, Gəncəyə gedən poş faytonlar burdan keçərdi. Qarovul çəkirəm indi isə deyir elə boş-boşuna. Darıxmamaq üçün isə uşaqlar deyir başma yığıb yazıboz öyrədirəm. Əslində bu xəbəri eşitəndə Çernovskaya çox sevinir və deyir əlini onun çiyinə qoyur, bildirir ki sən sən necə də yaxşı bir iş görmüş olursan da heç bunun xəbərim varımı sənin və adını soruşur. O isə adını artıq ifadə etmiş olur ki, mənim adım Poşt Əhmədtdir deyərdilər. Sonradan Rus Əhməd oldum. Sonra deyir görək bizə nə deyəcəklər. Artıq bu 4-cü məqamda deməli Aleksey Osipoviç gülür və bildirir ki, bizim taleyimiz necə də bir-birinə oxşuyur da. Mən də deyir, əvvəllər Poşta işləmişəm. Elə bir sanki də elə onsa deyir bir çıxırıq Poşt Əhməd və yaxud da ki, X PaştaLyon ikisə deyirsən, çölə bir sözdür deyir və o qəgəhə çəkib gülür. Sonra soruşur ki, bəs sən Rusiyanı harda öyrənmisən? O isə bildirir ki, Piterburqda. Bəs deyir, sonra, yəni nə olur? O deyir ki, mən yəni, Oran təhsiləsi oldum. Yəni səbəbini soruşur, o isə bildirir ki, inqilabçılara qoşulduğu üçün ağyərim deyir, şübhəli saymışdılar. Buna görə. Sonra deyir, bəs indi nə ilə məşğulsan? O isə bildirir ki, indi isə heç bir şey yox, gördüyünüz kimidir, ən uşqar bir yerə gəlib çıxmışam. Ata ilə də deyir, hətta deyir məndən üz döndəribdi ə demək burada sonra məmurlar bunlar söhbət eləyirlər ki, yəni biz bu məktəbə mən yəni qorisimlər yayına mən başqa uşaqlarla yığa bilərəmmi falan bu məqamları danışıqlar sonra orada o bildirir ki, siz deyir əm... Görü söhbətini eşidəndə deyir ki, siz onda deyir Çerneyevski sizmisiniz? O da deyir hardan bildin? Deyir Əşrəfin məktublarından. Artaq Çerneyevski bildirir ki, əgər Əşrəfi siz yetişdirmisinizsə, onda mütləq ki o bir şagirdlər də, məsəl Əşrəf kimi qocaq savatlı olmuş olar. Yəni bu əslində bir növ burada Artaq Çerneyevski sevinmiş olur ki, ən azından biri var. Əh, yəni sıfır heçnə bilmədən uşağa yetişdirirsən, ən azı bir tərəfdən də ki, yəni hərf tanımış uşaq yetişdirmək əlbəttə daha rahatdır onun üçün də tap bu artıq artı faydalı üç ilincə deyir necə dəyərlər xəstə sağlaşsa olsa qənşər e, ayağına gəlir. Təbib qənşər gələr. E, yəni təbib ayağına gələr xəstənin. Bu demə deməyi də əslində Deməli burdan bu ifadəni səsləndirən isə Cherneyevski idi. Sonra Amasov orda bildirir ki, yəni bəs bizə məhənnət törədən insanlar ola bilərmi? Əşraf isə bildirir ki, əslində balaca millət olmaq çox pis bir şeydir də. Yəni daima deyir, başqaları tərəfindən əzilirsən, bir yandan da özümüzün, deyir, satqınlarımız aman vermirlər. Məsələn, o ruhanləri burada səsləndirir, ki, yəni ruhanlərin də deyir, mənfəəti heç də az deyil. Kənddə bir adamın savadlı olmasını istəmlər iki dəfə deyir hətta mənə də deyir hücum çəkib deyiblər ki sən kafirsən. Hətta deyir, yəni mənə lənət də yağdırırlar. Bax bu məqamlar ən əsas məqamlardır müəllimlər. Yəni buranı ancaq çəkə bildim sizin üçün ki çünki Ə, həm də yorucu olmasın. Bax, bir dənə testin üzərindən buranı müzakirə etmiş olacağıq. Baxın, burada 20-ci sual. Elə deyir ki, Dəliç romanında Əhmədlə Çerneyevskin danışığında hansı hadisələri öyrənirik? Əhmədin hal-hazırda işsiz olduğunu, bəli, Köktəpə kəndirə nə üçün gəldiyini, boş vaxtlarında kənd uşaqlarına yazı-pozu öyrətdiyini, bəli, Rusiyada oxunmasını və inqilabı işlərə iştirak etdiyinə görə universitetdən qovulmasını Çerneyevskini əşevə mətbublarından tanıdığını. Bax bu məqamların demək olar hamısını biz burada öyrənmiş oluruq. Sadəcə buradan bir məqam var ki, bu Göytəpə kəndinə nə üçün gəldiyini. Bax bunun cavabı yoxdur. Yəni sadəcə deyir ki, bəs indi nə ilə məşğulsan? Deyir ki, heç elə-belə. Amma qalan Əhmədin hal-hazırda işsiz olduğunu, sonra burada ım, boş vaxtlarında uşaqlara yazı-pozu öyrətdiyini Eyni zamanda məs universitetdən çıxarıldığının əşəbə məktublarından Cherneyevskin tanıdığı məqamları biz Əhmədlə Cherneyevskin arasındakı dialoqdan öyrənmiş oluruq.